İran nümayəndələri, ayrı-ayrı təşkilat. Deməli, polis şöbəsində dolu mövzusudur. Rayon xəstəxanasının narkoloji şöbəsində 292 ədəd yabanı Ötərbirlər planında 148 qram həşiş qanunsuz. Bununla bağlı xüsusi fərman və sərəncamlar üzərində tədbirlər keçirmiş. Qram heroin və 4 qram 104. Tərk deyil, bu daha çox cənub bölgəsində çox. Təbii ki, təbii ki, yenə də biz bu tədbirləri əla narkomanlıq, narkoloji xəstələrə yardım göstərmiş.